hansı hallarda B geri qaytarılmalıdır? B. Müqavilənin bağlanmasını təsdiqləmək və icrasını təmin etmək məqsədi ilə razılığa gələn tərəflərdən birinin digərinə öncədən verdiyi pul məbləğidir. B-in qaytarılması Azərbaycan Respublikasının mülki məcəlləsi ilə tənzimlənir. Məbləğindən asılı olmayaraq, B barədə razılaşma yazılı formada olmalıdır. Mülki məcəlləyə əsasən, öhdəliyin icrasına başlanana qədər tərəflərin razılaşması üzrə və ya icranın mümkün olmaması səbəbindən müqaviləyə xitam verildikdə beh qaytarılmalıdır. Müqavilənin icra edilməməsində məsuliyyət beh vermiş tərəfin üzərinə düşürsə, bu zaman beh alınan tərəfdə qalır. Əgər beh almış tərəf məsuliyyət daşıyarsa, o digər tərəfə behin iki mislini ödəməlidir.